Hadi Vusal. Şahid Hadi Vüsal 2000-ci ildə Lənkəran rayonun Gəgiran kəndində anadan olub 18 oktyabr tarixində. 5 oktyabr 2020-ci il tarixində Alış Zambatində döyüşlərdə qəhrəmancasına şəhid olub. Yaşasın Azərbaycan, Qarabağ Azərbaycandır. Şəhid Samir Quliyev. Burada. Mən Samir Quliyev 2002-ci ildə Lənkəran rayonunun Velədi kəndində anadan olmuşam. Qarabağın azadlığı uğrunda gedən döyüşlərdə 18 yaşında qəhrəmancasına şəhid olmuşam. Mən fəxr edirəm ki, Azərbaycanlıyam. Şəhid Məmmədov Anar. Mən Məmmədov Anar Elşad oğlu. 1985-ci ildə Sabirabad rayonu Cavad kəndində anadan olmuşam. 2020-ci ildə Füzuli şəhərinin fəthi zamanı şəhid olmuşam. Yaşasın Azərbaycan, Qarabağ Azərbaycandır. Allah rahmet eylesin. Şəhid Emin Qurban. Burada mən Qurbanov 1980-ci ildə Lənkəran şəhərində dünyaya göz açmışam. 26 oktyabr Qubadının azadlığında gedən döyüşlərdə 40 yaşında qəhrəmancasına şəhid olmuşam. Qarabağ Azərbaycandır. Şəhid Allah Verdiyev Samir. Burada. Mən Çavuş Samir Allah Verdiyev 2001-ci ildə Lənkəran şəhərində dünyaya göz açmışam. 22 oktyabr Füzuli şəhərinin azadlığı uğrunda gedən döyüşlərdə 19 yaşında qəhrəmancasına şəhid olmuşam. Mən fəxr edirəm ki, Azərbaycanlı. Allah rahmet eylesin. Şəhid Fəxrəddin Axın. Mən Axındov Kənan, 1994-cü ildə Lənkəran rayonunun Girdəni kəndində anadan olmuşam. 2020-ci ildə Füzuli uğrunda gedən döyüşlərdə şəhid olmuşam. Yaşasın Azərbaycan. Şəhid Səmədov Samir. Mən Səmədov Samir, Astara rayon Pənzər kəndində 2002-ci ildə anadan olmuşam. Tovuz şəhəri üzrə gedən döyüşlərdə şəhid olmuşam. Mən fəxr edirəm ki, mən Azərbaycan. Şəhid Rəşad Qüliyev. Mən Kapitan Rəşad Qüliyev, 1988-ci ildə Cəlləbat rayon Üzdəbə kəndində anadan olmuşam. Və 2020-ci ildə Talış istiqamətində gedən döyüşlərdə qəhrəmancasına şəhid olmuşam. Mən fəxr edirəm ki, Azərbaycanlıyam. Şəhid Qəliyev İsa. Mən Şəhid Qəliyev İsa Şahlaroğlu Yardımlı rayonunun Urağan kəndində anadan olmuşam və Şuşanın azad olunması uğrunda gedən döyüşlərdə şəhid olmuşam. Şəhid Xalid Gözəlov. Mən baş leytenant Gözəlov Xalid, 1996-cı ilə Biləsuvar rayonu Aşağı Cürəli kəndində anadan olmuşam. 27 sentyabr Füzulinin azadlığı uğrunda gedən döyüşlərdə 24 yaşımda qəhrəmancasına şəhid olmuşam. Mən fəxr edirəm Azərbaycanlıyam. Qarabağ Azərbaycandır. Mən Kizir Əsədullayev Elnur, 1998-ci ildə Leyç rayonunda anadan olmuşam. Və Füzulun uğrunda gedən döyüşlərdə şəhid olmuşam. Mən fəxr edirəm ki, Azərbaycanlıyam, Qarabağ Azərbaycandır. Şəhid Talib İsmailov. Mən Talib İsmailov, 1986-cı il, noyabrın 26 tarixində Lənkəran rayonu Boladı kəndində anadan olmuşam. 7 ildən çox hərbidə maha kimi fəaliyyət göstərmiş, 3 noyabr 2020-ci ildə su okulunda gedən döyüşlərdə şəhidlik zirvəsini ucalmışam. Ailəm mənim üçün dəyərli olsa da, öncə vətənimdir. Allah rahmet eylesin. Şəhid Ağazad. Şəhid Ağazad, 2000-ci il tarixində Lənkəran şəhər kəndində anadan olmuşam. 2019-cu il 22 gündə hərbi xidmətə yola düşmüşəm. 2020-ci 27 sentyabr tarixindən başlayaraq döyüşlərdə iştirak etmişəm və Füzuli uğrunda gedən döyüşlərdə qəhrəmancasına şəhid olmuşam. Qarabağ Azərbaycandır. Şəhid Ulad Aşımov. Mən Azərbaycan Silahlı Qüvvələrinin general-mayoru Həşimov Polad İsrailovlu 2 yanvar 1975-ci ildə Sumqayıtda anadan olmuşam. 14 iyul 2020-ci ildə Tobulda gedən döyüşlərdə qəhrəmancasına şəhid olmuşam. Vətən sağ olsun. Olurum. Şəhid Yusifzadə Xudayar.
Mən Azərbaycan Silahlı Qüvvələrinin geziri Yusuf Sadəf Qayar Müslümoğlu. 15 yıl 1998-ci ildə Bərdədə anadan olmuşam. 22 oktyabr 2020-ci ildə Zəncilan lokumda gedən döyüşlərdə qəhrəmancasına şəhid olmuşam. Vətən sağ olsun. Allah rahmet eylesin. Şəhid Tahirov Firdovsi. Mən xüsusi təyinatlı Firdovsi Balıxan oğlu Tahirov 1997-ci ildə Leyik rayonunun Vizo kəndində anadan olmuşam. Xüsusi təyinatlı olaraq 23 yaşında Azərbaycanın bütövlüyü uğrunda gedən döyüşün ilk günlərində qəhrəmancasına şəhid olmuşam. Allah millətimizi qorusun, Qarabağ Azərbaycandır. Şəhid İbadov Akşin. Mən Muhayir Akşin İbadov Nazim oğlu 24 sentyabr 1984-cü ildə Lankaran rayonu Boladi kəndində anadan olmuşam. 19 oktyabr 2-ci Qarabağ müharibəsində Azərbaycanın bütövlüyü uğruna gedən döyüşdə Zəngilanda qəhrəmancasına şəhid olmuşam. Allah millətimizi qorusun, vətən sağ olsun. Şəhid Zalur Ağalı. Mən Zalur Ağalı Kamil oğlu 1996-cı ildə Lənkəran rayonu Kürəv qəsəbəsində anadan olmuşam. 22 oktyabrda 2-ci Qarabağ müharibəsində vətənimin azadlığı uğrunda şəhid olmuşam. Allah bütün şəhidlərə rəhmət eləsin. Qarabağ Azərbaycandır. Şəhid Əkbarov Əmrah. Mən Leytenant Əkbarov Əmrah Şahid oğlu 1998-ci il fevralın 21-i Leyşin anadan olmuşam. 2020-ci il oktyabr ayının 13-cü tank komandiri olaraq adət ərazilərinin uğrunda gedən döyüşlərdə qəhrəmancasına şəhid olmuşam. Vətən uğrunda verəcək canın yoxdursa onda sus. Mən Elçin Ağayev 17 iyun 1993-cü ildə Cəlilabad rayonu Günəşli kəndinə anadan olmuşam. 6 oktyabr 2020-ci ildə Suqovşan uğrunda gedən döyüşlərdə şəhid olmuşam. Vətən sağ olsun. Mən Sadiq Bağırzadə Şahin oğlu 15 aprel 2002-ci ildə Astara rayonu Ərçivan qəsəbəsində anadan olmuşam. Xüsusi təyinatlı qüvvələrin kəşfiyyatçı əsgəri olmuşam. 30 sentyabr 2020-ci ildə Murovda zirvəsində uğrunda gedən döyüşlərə qəhrəmancasına şəhid olmuşam. Allah cəmi şəhidlərimizi rəhmət eləsin. Allah rəhmət eləsin. Şəhid Elməddin İbrahimli. Elməddin İbrahimli xüsusi təyinatlı qoşunların kəşfiyyatçı geziri Cəlilabad rayonunun Hacıabad kəndində 1999-cu il 19 noyabrda dünyaya göz açmışdır. 2020-ci il oktyabr ayının 17-ci Azərbaycanın ərazi bütövlüyü uğrunda gedən döyüşlərdə qəhrəmancasına həlak olmuşdur. Qarabağ Azərbaycandır. Şəhid Məhmədov Seymur. Mən Məhmədov Seymur Həşimoğlu, 1995-ci il Lerik rayonunda anadan olmuşam. Xüsusi təyinatlı olaraq Azərbaycanın bütövlüyü uğrunda gedən döyüşün ilk günlərində 6 güllə yarası alaraq qəhrəmancasına şəhid olmuşam. Allah millətimizi qorusun, Qarabağ Azərbaycandır. Şəhid Əli Quliyev. Mən Əsgər Əli Quliyev, 2001-ci ildə Məşəd şəhərində anadan olmuşam. Daha sonra doğma yurdum Masallının Kolatan kəndində yaşamışam. İkinci vətən müharibəsində Füzuli uğrunda gedən döyüşlərdə 28 oktyabrda şəhid olmuşam. Mən fəxr edirəm ki, Azərbaycanlıyam, Qarabağ Azərbaycandır. Azərbaycan çempionu Qeybiyə Varif. 1997-ci ildə Astarada dünyaya göz açmışam. 23 yaşımda Qarabağın azadlığı uğrunda gedən döyüşlərdə qəhrəmancasına şəhid olmuşam. Mən fəxr edirəm ki, Azərbaycanlıyam. Mən Cəbrail Dövlətzadə 2001-ci ildə Sumqayıt şəhərində dünyaya göz açmışam. Əslən Zənginə rayonundan. Cəbrailin azadlığı uğrunda gedən döyüşlərdə 19 yaşımda qəhrəmancasına şəhid olmuşam. Mən fəxr edirəm ki, Azərbaycanlıyam. Biz 2783 şəhidik. Biz 10 milyon köçlünün 2783 daimi sakinləriyik. Biz 2783 ananın, atanın, qardaşın göz yaşayıq. Biz minlərlə o yetim qalmış uşaqlarıq. Biz iki oğlunun qəbri üstə çarəsiz o atayıq. Biz yaşayırıq, biz sağırıq. Çox sağ olun, müəllim. Sözü verdim. Allah rəhmət eləsin. Allah şəhidlərimizə rəhmət eləsin.